Möhtərəm Prezident Ali Başkomandan Cənab İlham Əliyevin şəxsi təşəbbüsü ilə 2005-ci ildə yaradılmış Müdafiə Sənayesi Nazirliyinin birlik və müəssisələri Azərbaycan ordusunun silah və sursatla fasiləsiz iş rejimində təmin edir. Nazirliyin mütəxəssisləri hərbiçilərlə birlikdə yeni tipli silah və döyüş sursatlarının real döyüş şəraitində sınaqlarını keçirirlər. Bu barədə Musavatkoma Müdafiə Sənayesi Nazirliyinin İnformasiya Texnologiyaları Şöbəsinin müdiri Yaşar İsaqov məlumat verib. Xəbərdə qeyd edilir ki, Müdafiə Sənayesi Nazirliyinin müəssisələri yeni növ zərbə tipli, daha böyük dağılıcı gücə malik olan iti qovan pilotsuz uçuş aparatlarının serial istehsalına başlayıblar. Ali Başkomandan Cənab İlham Əliyevin tarixə düşən bu ifadəsi pilotsuz uçuş aparatlarının qanatları üzərinə yazılıb. Hazırda iti qovan PUA-ları Azərbaycan ordusunun istifadəsindədir. Məğrur Salmanov, Musavat TV.